bu dünyanın yükü yaman ağırdır. Gələni çox, gedəni çox. Çətindir. Yazıq dünya, hələ mərddir, mətindir. Qonaq oldun, vaxtın gəldi, köçindir. Bu dünyanın axı, yükü ağırdır. Yer göy ilə, ay gün ilə görüşmür. Ona görə sevənlər də qovuşmur. Mayası da qutarıb uyuşmur bu dünyanın. Yükü yaman ağırdır. Sinəsində neçə ağır dağı var, qayası var, çəməni var, bağı var, neçə-neçə öləni var, sağı var bu dünyanın. Yükü yaman ağırdır. İsti soyuq 4 çuvalı var onun, 9 dəvə 3 ulağı var onun, hər qarışda 100 qulağı var onun bu dünyanın. Yükü yaman ağırdır. Gün doğandan gün batana yol gedir. Bulut tökür, göy qaralır, gün gedir. Beşiğindən məzarına yol gedir bu dünyanın. Yükü yaman ağırdır. Qocalıbdır, gözləri də kör olub. Allahıma yalvarmaqdan lal olub. Qanatları qırılıbdır, qol olub bu dünyanın. Yükü yaman ağırdır. Yüzlərlə çözülməyən ipi var, minlərlə dözülməyən işi var. Bəşər adda bir köhnəlmiş evi var. Bu dünyanın yükü yaman ağırdır. Yuxar gəlib bu dünyanı dar etdi, əyləcək bir tərəfi dünyanın. Gəlin dostlar, kömək olaq dünyaya, bu dünyanın işi yaman ağırdır.